BMT Təhlükəsizlik Şurasında eyni mövqədən çıxış elədilər. Yaşar Əliyevin çıxışı ortadadır. Açıq şəkildə deyildi. Azərbaycan Laçın dəhlizinin açılmasına etiraz eləmir. Biz açıq donuzdur. Yox, onların dediyi mənada, yəni həm də humanitar yüklərin daşınması mənasında. Biz buna etiraz eləmirik. Sadəcə olaraq əvvəlcədən razılaşma olub ki, əvvəlcə Ağdam Xankəndi yolu açılır və 24 saat ərzində Laçın dəhlizinə humanitar yüklər daşınır. Eyni şey Rusiya da dedi, eyni şey Yaşar Əliyev də dedi. Üstəlik Yevlaxdakı görüşlə bağlı. Bununla da razılaşma olmuşdu. Yenə də Ermənistan ermənilər bundan imtina elədilər. Göründü ki, Ermənistan da burada kifayət qədər rol oynadı. Ona görə bu məsələdə BMT Təhlükəsizlik Şurasının iclasında təbiidir ki, bizim aramızda heç bir mövqə fərqi olmadı. Ancaq bütövlükdə Rusiyanın bölgədə qalmaq istəyi təbiidir ki, bizi qane eləmir. Və göz qabandadır ki, Rusiya növbəti 5 ilə ən azı bölgədə qalmaq istəyir. Yəni, elə bir bəyanat versəydilər ki, Rusiya ümumiyyətlə hesab edir ki, Erdoğanın verdiyi o məşhur bəyanatdan sonra etiraz eləməsəydilər, xüsusilə kifayət qədər kəskin də etiraz elədilər ki, Türkiyə üç tərəfli sazişdə iştirak eləməyib. Halbuki özləri də etiraf edirlər ki, dördüncü tərəf kimi Türkiyədə orada olub, sadəcə o imzası olmayıb. Yəni, belə bir inam olsa, mən sizə deyim ki, Rusiyanın mövqeyi indiki şəraitdə qərbin mövqeyindən daha mütərəqqidir. Üstəlik, Lavrovun martın 30-unda verdiyi bəyanat var. Mirzayanla birgə mətbuat konferansında Qarabağ ermənilərinə verilə biləcək şeyləri sadaladı. Bu ermənilər üçün çox böyük şok oldu.